Ermənistan parlamentinin bu dəfəki iclası da səs-küyü davadalaşla yadda qalıb. Deputat Anna Qriqoryanın iradları Nikol Paşinyanı özündən çıxarıb. Əsəblərinə hakim ola bilməyən baş nazir yenə emosional çıxışlar edib. Müxalifətçi deputat Anna Qriqoryan mediada hər gün yeni bir korrupsiya xəbərinin çıxdığını, təkcə Paşinyanın hakimiyyəti dövründə ölkə borcunun 7 milyard artdığını deyib. Həmçinin heç bir strateji əhəmiyyətli layihənin gerçəkləşdirilmədiyini vurğulayıb. Davam edən debatdan sonra əsəbləşərək kürsünü tərk edən Paşinyan yenə özünə hakim ola bilməyib. Yerindən qalxıb, hədə-qorxular səsləndirərək müxalifətə doğru rəlliyib. Onların ünvanına axmaqlar, sizi ayaqlarınızdan asaram, bəstirin kimi ifadələr işlədib. Ինչ գործ ունեք, դուք ես դահլիճում ընդհանրապես նստած։ Mamuli həraparakumnerov araşdırtməm. Əgər mediada yazılanlar əsaslansaydı, sizi çoxdan dar ağacından asmış və ölkədən qovmuşduq. Bəs sizin haqqınızda nə yazılır? Necə olur ki, hələ də azadlıqdasınız? Yazırlar ki, siz xarici kəşfiyyatçısınız. Siz nə edirsiniz bu salonda? Əgər mediada yazılanlara əsaslansam, sizi birbaşa Milli Təhlükəsizlik Xidmətinin zirzəmisinə salaram. Getməli olan birinci sizsiniz və siz gedəcəksiniz. Mətbuat sizin haqqınızda yazır ki, siz xarici agentlərsiniz. 5-ci kolon, təsir agentləri. Otur yerində, sakit ol. Mən sənə dedim, otur yerində əsəblərimi pozma.